Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Beynəlxalq Qızıl Xaç Komitəsi 2-ci Qarabağ müharibəsində itkin düşən şəxslərin ümumi sayını açıqlayıb. Komitədən verilən məlumata görə Dağlıq Qarabağ münaqişəsinin gərginləşməsi nəticəsində 300-ə yaxın şəxs itkin düşüb. 2020-ci ilin noyabrında atəşkəs sazişi imzalanandan sonra isə 1700-dən çox insanın meyidi tapılıb və onların şəxsiyyəti müəyyən edilərək ailələrinə qaytarılıb. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndəsi Christopher Paul bildirib ki, 2020-ci ilin noyabr eskalasiyası nəticəsində itkin düşən yüzlərlə insanla yanaşı 1990-cı illərdən bəri davam edən münaqişə nəticəsində itkin düşənlərin ümumi sayı 4500 nəfərdən çoxdur. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə Monitorik Komitəsinin məruzəçisi Sifan Şenov Azərbaycanda Mediakta qanun layihəsinin yoxlanılması ilə bağlı Venesiya Komissiyasına müraciət edib. Bu barədə o, Turan İnformasiya Agentliyinə açıqlama verib. O deyib ki, Venesiya Komissiyasından qanunun ekspertizasına aparmağı və bu qanunu imzalamamağa çağırmaqla Azərbaycan Prezidentinə müraciət etməyi xahiş etmişik. Xatırladaq ki, bundan öncə Avropa Şurası İnsan Hüquqları üzrə Komissarı Dünya Miyatoviç Azərbaycan Prezidenti İlham Əliyevə Mediakta yeni qanun layihəsinin yenidən işlənməsi üçün müraciət etmişdi. Bakı Şəhər Baş Polis İdarəsi Avropada yaşayan Azərbaycanlı mühacirlər, bloger Sadıqlı Tural Əlifzadoğlu və jurnalist Hüseynov Fikrət Nürəlioğlu barəsində axtarış elan edib. Məlumatlara görə hər iki şəxs Cinayət Məcəlləsinin dələduzluq mütəşəkkil dəstə tərəfindən törədilməklə qanunsuz immiqrasiyanın təşkili, rəsmi sənədləri, dövlət təltiflərini, möhürləri, ştambları, blankları, saxtalaşdırma, qanunsuz hazırlama, satma və ya saxta sənədlərdən istifadə etmə maddələri ilə cinayət işi açılıb və axtarışa veriliblər. Rəcəb Tayyib Ərdoğan Türkiyənin NTV kanalına Rusiyanın Ukraynaya müdaxiləsi halında hansı mövqe sərgiləyəcəyi barəsində danışıb. O deyib ki, əgər Rusiya Ukraynaya müdaxilə edərsə, Türkiyə NATO çərçivəsində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirəcək. Lakin prezident bu öhdəliklərin nə olduğunu açıqlamayıb. O deyib ki, Türkiyə NATO-ya üzvlük tələblərini yerinə yetirəcək, lakin bütün bunlara baxmayaraq, mövcud böhranın dialoq və diplomatiya yolu ilə həllini tapmaq lazımdır. Ərdoğan deyib ki, Türkiyə Rusiya və Ukraynanı konstruktiv və təmkinli davranmağa çağırmaqda davam edəcək. Prezident həmçinin Türkiyənin əvvəldən Ukraynanın ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini bildirib. O deyib ki, Kırımın anneksiyasına qarşı hər zaman açıq mövqe tutmuşuq. Bu arada Rusiya Prezidenti Vladimir Putin yaxın zamanda Türkiyəyə səfər edəcək. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Putin Rəcəb Tayyib Ərdoğanın Türkiyəyə səfər dəvətini qəbul edib. Səfər isə ən qısa zamanda prezidentlərin qrafiki və epidemioloji vəziyyət imkan verən kimi baş verəcək. Qazaxıstan parlamentinin yuxarı palatasının deputatları sabiq prezident Nursultan Nazarbayevin Qazaxıstan Xalqları Assambleyası və ölkənin Təhlükəsizlik Şurasında ömürlük sədrliyinin ləğvi ilə bağlı düzəlişləri təsdiqləyib. Bununla da Milli Məclis Nazarbayevin Təhlükəsizlik Şurasına ömürlük sədrini ləğv edib. Eyni zamanda bundan sonra Qazaxıstanda xarici və daxili siyasətin əsas istiqamətləri üzrə Nursultan Nazarbayevlə razılaşmaq zəruri Hürriyyətin də ləğv edilməsi təklif edilib.
Bugün Ermənistan Xarici İşlər Nazirliyinin önündə etiraz aksiyası keçirilib. Aksiyanı keçirənlər isə bir vaxtlar Qarabağda məskunlaşmış erməni qaçqınlar olub. Onların aksiyanı keçirməkdə əsas məqsədi qaçqınlıq statusunun dəqiqləşdirilməsi olub və həmçinin aksiyacılar Xarici İşlər Naziri Ararat Mirzayanla görüş tələb ediblər. Əraziyə polis qüvvələri cəlb olunub. Son zamanlar Azərbaycanda demək olar ki, hər gün koronavirusa yoluxma sayı artır. Nazirlər Kabineti yanan operativ qərargahdan verilən məlumata görə, son sutqa ərzində 3361 nəfər virusa yoluxub, 1132 nəfər isə müalicə olaraq sağalıb, 14 nəfər isə vəfat edib. İndiyə dək isə ümumilikdə 643509 nəfər koronavirusa yoluxub, onlardan 620182 nəfər müalicə olunaraq sağalıb, 8664 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 14663 nəfərdir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 28-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Gündüz tədricən kəsiləcək. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 1-3, gündüz 5-7, Bakıda gecə 1-3, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 75-85% olacaq. Azərbaycanın rayonlarında da yağıntılı hava gözlənilir. Bəzi yerlərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə Şuşaqda, gündüz 4-9 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə Şuşaqda, gündüz 0-5 dərəcə Şuşaqda olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.